Parlamentdə bu günlərdə çox maraqlı bir mübahisə, gərgin bir mübahisə. Bu mübahisənin bir tərəfi Ziyafət Əsgərov və parlament rəhbərliyi idi, bir tərəfi də Siyavuş Novruzov, Hadır Əcəbli, hətta Aqil Abbas kimi adamlar. Bu da xüsusi məlumatdır. İnanmayanlar gelip soruşa bilərlər, Hadır Əcəbli'dən də Siyavuş Novruzov'dan da. Deməli, bu parlamentin deputatlarına həm çıxış eləmək üçün iclaslarda, parlamentin iclaslarında, həm də sosial şəbəkələrdə yazmaq üçün tezislər verilir. Yeri gəlmişkən bunu parlamentdəki müxtəlif deputatlara çıxış tezislərinin verilməyi, bəzilərinə hətta çıxışın hazır bir çox hallarda mətninin tam hazır şəkildə verildiyi mənim eşitdiyim yeni xəbər deyil. Bunu ta 2010, 2011, 2012-ci illərdən bir neçə deputat şəxsən mənə etiraf eləyib ki, bizə prezident aparatından göndərirlər. O zamanlar Mehdiyev, Əli Həsənov belə deyə tandeminin kurasiyasından çatdırılır ki, sən məsələn filan iclasda konkret bu mətni oxuyacaqsan, sənin çıxışın bu olacaq. Bəzilərinə indi kiminsə istedadına biraz improvizasiya imkanlarına, qabiliyyətinə bələddirlər, sonra tezisləri yazıb verirlər. Bu halda indi bir qırğın nədir? Bu deputatların bir bəziləri iki ciddi irad tuturlar ki, siz bunları verirsiniz 5-6 adama parlamentdə də. Doğrudan da bəllidir, siz də bayaq deyirsiniz, ortalıqda 5-6 adam göçür, başqa heç kim yoxdur. Amma orada da 120 neçə nəfər adam var, deputat var. Niyə qalanlarına paylamırsınız? Özellikle nəyə görə bu irad doğub ki, biz sizin dediyiniz bu tezislərlə ya çıxış edirik, ya sosial şəbəkələrdə paylaşırıq. İnsanlar bizi söyür, təhqir edir. Yaxşı, söyüş yaxşıdır, təhqir yaxşıydı, o birisilərə verin, o birisilər də söysünlər də. Niyə bizi söyməlidirlər? Belə qəribə bir nə yaranıb, mübahisə yaranıb parlament rəhbərliyi ilə həmin bu bir sıra deputatların arasında.